Əmlakla bağlı, deməli, hər hansı bir qanun pozuntusuna gəldikdə isə belə bir problemlər çoxdur və insanlar bu ilə bağlı çox, deməli, bu problemlərlə qarşılaşır. Səbəb nədir? 2006-da, deməli, 2007-dən bələdiyyələrin torpaq satma səlahiyyəti məhdudlaşdırıldı dövlət tərəfindən. Buna da səbəb, deməli, bələdiyyələrdə olan torpaq sahələrinin bir neçə nəfərə satılması idi. Tələduzluqlarla bağlı olan hər hansı bir yəni işlərin ortaya çıxmasının nəticəsində baş verdi. Yəni 2006-ya qədər alınan torpaqlar, bələdiyyədən alınan torpaqların belə bir problemlər olduğu üçün əhalədə böyük bir narazıçılıq yarandı. Məsələn, insan torpağı alır, orada ev tikməyə başlarkən icra hakimiyyəti gəlir, bələdiyyə orqanları gəlir və problem yaradır ki, sən burada ev tikə bilməzsən. Yəni, bu tip problemlərlə qarşılaşmamaq üçün ilk öncə hüquqşünasa müraciət edib, o torpağın hansı, deməli, kimə məxsus olduğunu, ilk növbədə, deməli, icra hakimiyyətinin balansında mı, bələdiyyənin balansında olduğu ilə bağlı, yəni, müəyyən olunmalıdır. Tikinti üçün icazə üçün müraciət olunmalıdır və standartlara uyğun olaraq tikili olmalıdır. Çünki standartlara uyğun olmayanda, qonşular arasında məsafə gözlənilməyəndə və digər xırda məsələlər üzrə, yəni yaranan problemlərə görə həmin o söküntülər baş verir. Bunlar olmaması üçün ilk öncə hər bir vətəndaş hüquqşünasa müraciət edib öz işini öncədən ehtiyatlı tutmalıdır.